hələ o bir neçə il öncə də ümumiyyətlə Azərbaycanlılardan ibarət, yəni türklərdən ibarət olduğunu deyil də İran azəriləridir ibarət olduğunu demişdi. Türklərin buradan getməsinin vacibliyini və Azərbaycanın İranı birləşməsi ilə bağlı sərsəm bəyanatlar səsləndirmiş bir şəxsdir. Və son dönəmlərdə də bu artıq onun bir neçə bu cür biz açıqlamalarını görməkdəyik. Bu da növbəti açıqlamadır. Əlbəttə ki, bu onun göstəricisidir ki, İran siyasi establishmentində Azərbaycanın ümumiyyətlə bir təhdid olaraq görünməkdədir. Şimdi bunu həmən Zöhrəvət adlı şəxs də özünün əvvəlki müsahibələrində açıq şəkildə etiraf edib. O, Azərbaycanın mövcudluğunu İran üçün bir təhdid, bir necə deyərlər, qorxu mənbəyi kimi göstərir ki, burada bəlkə də haqlıdır, çünki müstəqil, firavan və özünü təmin etmiş, bölgədə yeni reallıq yaratmış bir Azərbaycan, bu fakt şovinistləri üçün bir, necə deyərlər, qorxu mənbəyi ola bilər. Amma Azərbaycan İranla münasibətlərdə hər zaman normal qonşuluq münasibətlərinə üstünlük verib və hər zaman qonşularının maraqlarına da hörmətlə yanaşır. Amma biz əlbəttə Zöhrəvət tipli şəxslərin simasında Azərbaycana qarşı bu münasibəti görmədik. Yəni, mən də yenidən tarixə qayıtmaq, 30 illik işğal dövründə İranın tutduğu mövqe, Qarabağ və işğal olunmuş ərazilərdəki fəaliyyətləri, 44 günlük savaş zamanı Xudafərin körpüsü üzərində Azərbaycan ordusunun yanında qarşısının kəsilməsi və erməni tərəfinə kəşfiyyat məlumatlarının ötürülməsi kimi məsələləri yenidən xatırlatmaq istəmirəm. Yaxud sonraki dönəmlərdə Qarabağdakı xunta rejiminə yanacaq, qida və digər məhsulların İran tərəfindən göndərilməsi faktları da ortadadır. Yəni, hal-hazırda məsələ İranı Amerika-İsraillə savaşa sürükləyən bu cür zehniyyətdir. Məhz həmən zehniyyət ki, 40 ildən artıq müddətdə İsrailin varlığını qəbul etməyərək onu yer üzündən siləcəyini bəyan edən bir qüvvənin təmsilçisidir. Kökən etibarilə Sepahın nümayəndələrindəndir, vaxtilə İranın beynəlxalq danışıqlarda təmsilçisi olub, o cümlədə İranın İsrail, Əfqanistan və bəzi ölkələrdə həm də böyük elçiliyini, səfirlik vəzifələrini həyata keçirdik və orada da müəyyən korrupsiya əməllərinin olduğu da bəllidir. Yəni, bugün də İranda Şahinlər qanadına yaxın şəxs hesab olunur və Azərbaycana yönəlib bundan sonra da bu tip açıqlamaları biz eşidəcəyik. Yəni, bundan təəccüblənməyə mən təəccüblənmirəm. Amma mənim üçün maraqlı olan məhz bu tipin geopolitik məsələlərlə bağlı söylədiyi fikirlər Azərbaycanın, Mərkəzi Asiyanın, İran, Rusiya və Çin əksərində görməsidir və bu coğrafiyanı, bu üç qüvvənin məhz ittifaqı onun maraqları çərçivəsində görməsidir. İşin maraqlı tərəfi budur. Yəni, əslində bu Rusiyada da, Çində də və İranda da mövcud olan və türk dünyasını zəiflətmək, sıradan çıxarmaq istəyən şovinist dairələrin əslində təmsilçisinin səsləndirdiyi fikirlərdir. Və Zöhrəvəndi və digərlərində narahat edən əsas məqam ondan ibarət ki, Azərbaycan son 6 illə bölgədə yeni reallıqlar yaratmaqla vacib bir aktora çevrilib. Türkistan coğrafiyası, yəni Orta Asiya dediyimiz coğrafiya son illər, məsələ Azərbaycandan da müəyyən bir impuls alaraq müstəqil daha çox siyasət yeritməyə çalışması və dünyanın qlobal gücləri ilə balans üzərindən siyasət yeritməyə çalışmasıdır və Türk Dövlətlər Təşkilatının son 6 ildə fəaliyyətinin güclənməsi, getdikcə daha çox güc qazanması və beynəlxalq aktorlardan birinə çevrilmə istiqamətində atdığı addımlar əlbəttə ki, fars şovinistlərinin yuxusunu qaçıran məqamlardandır. Elə ona görə də məhz Zöhrəvət, Rusiya, Çin, İran bir bloklaşmasını təklif edir. Yəni, bu bloklaşmada türklərin hüquqlarının heçə sayılması nəzərdə tutulur. Yəni, biz bunu da anlamalıyıq. Burada Amerika, Qərblə mübarizə filan bunlar hamısı öz yerində, amma əsas məqsəd, məsələ tarixən 100 ildən artıq çıxıyor. Bu güclərin, o cümlədən Qərbin dəstəyi ilə türklər
necə deyərlər, sıxışdırıldılar, onların dövlətləri əllərindən alındı və tək türk dövlətlərinin təmsilçisi rolunda uzun müddət 70 ildən artıq Türkiyə çıxış etmək məcburiyyətində qaldı. Amma bugün artıq 6 BMT-nin üzvü olan türk dövləti var və onlar arasında münasibətlər son illər ciddi şəkildə intensiv xarakter alıb və bu da bir çox dairələri, gücləri, o cümlədən İrandakı əvvəlxəzləri də, yəni bu tipləri də narahat edən məqamlardan biridir.